Və dünən o Trampın o çıxışı da qeyri-müəyyən idi əslində. Dedi müharibə başa çatmaq üzrədir, amma inanmıram ki, müharibə bu şəraitdə başa çatsın. Düzdür, Trampın sözlərinə görə sanki bir neçə hədəfə çatıb. Nədir bu hədəflər? İran hərbi dəniz donanması məhv edilib, hava müdafiə sistemi məhv edilib, təyyarələri məhv edilib. Amma Sepah hələ ayaqdadır, müqavimətini davam etdirir. Alovu ətraf ölkələrə yaymağa çalışır. Körfəz ölkələrinə İsrailin özünə zərbələr endirir. Dünən Türkiyə yenə də raket atıblar. Azərbaycanın da Naxçıvanda olan hadisə yəni unudulmayıb. Yəni Sepah müqavimətini davam etdirir. Yəni bu müqavimət varkən müharibənin dayandırılacağı bir şübhə doğurur. Yəni əgər dayandıracaqsa və deyirsə hədəflərimizə çatmışıqsa, onda belə çıxır ki, İranda rejimi dəyişmək mümkün olmayacaq. Yox, müharibə davam edəcəksə, bu deməkdir ki, Trump əsas hədəfinə çatmaq istəyir. Yəni, rejimi dəyişmək istəyir. Ötən 12 günlük müharibədə əsas hədəf İranı, uranı zənginləşdirmək imkanlarından məhrum etmək idi. Bu dəfəki hədəf isə daha böyükdür, daha fərqlidir. Özü İsraillə birgə hərəkət edirlər. Yəni, tək uranı zənginləşdirməkdən məhrum etmək deyil, ballistik raket istehsalını darmadağın etmək, üstə gəldi əsas hədəf yenə də İran rejimini ya zəiflətmək, ya da sözə baxan etmək. Hələ ki, məncə Amerika bu məqsədlərinə çatmıyor.